Oğuz rayon gözəl kəndlərindən birində olan meşə. Çox gözəl bir meşədir. Sadəcə bu meşədə yaşayan canlılar bu meşəni zibilləyir. Çox səfalı, çox təmiz bir yerdir. Bəzi yoldaşlar isə deyir ki, özün təmizlə. Mən onsuz da hər səhər və hər axşam işlədiyim yerin qarşısını başqasının tökdüyü zibilləri təmizləməklə məşğulam. Gəlib Kamakozda işləyirəm da olmasa. Kiminsə zibilini mən təmizləməklə o insan mədəniyyətli bir insan olası deyil. Doğru bir insan olası deyil. Lazımdır ki, gərək öz eləsin. Ha, bura baxaq. Bax, bax, bax. Çiçək deyil, çiçək. Həla.